səviyyəsi. Şükür sənə, ay Allah, şükür. Şükür sənə, ay Allah, qismətim gəldi. Şükür. Can sənə qurban. Qaqam gəldi. Qaqam gəldi. Hoppa. Gəl, ay bala, gəl. Gəl içəri keç. Qaqa, əskərlikdə erməni görmüsən? Hə, görmüşəm. Qızım, qardaşın yol gəlib, yorğundur. Qoy çayını içsin, dincəlsin. Ay qismət. Ay can. Sən gedəndən sonra bu qızın oyuncağı avtomat, tank, top olub. Elə bil, bu da əskərlikdədir. Qaqa, Safra xala deyir ki, ermənilərin üzü eybəcər olur. Düzdür? Safra xala deyirsə, deməli düzdür. Gəl, gəl içəri. Qaqa, o qırmızı nədir? Bloknotdur. Bu, hərbi bilet. Hərbi bilet nədir? Hərbi bilet, yəni ki, əskər pasportu. Əskər pasportu da olur. Pasportsuz adamı əskəriyə buraxmazlar. Gülsüm. Gəlirəm. Axşamın xeyr, Tali. Şükür Allah, sən necəsən? Hə, sabah, saat neçədə? Hə, oldu, onda sabah, saat 10-da oradayım. Oldu, oldu, sağ ol. Qızım, Gülsüm, gəl anaya kömək elə. Kimlə danışırdın, Qismət? Əskər yoldaşımdır, Tali. Bir yerdə gəlmişik məzuniyyətə. Hə, lap yaxşı. Qurban olaram əskər balalarıma. Sabah onu dəvət elə, gəlsin bizə. Sizə bir yaxşı süfrə açım. Yox, ana. Sabah şəhərdə görüşəcəyik. Bir iki işimiz var. Qoy, inşallah əskərlikdən sağ salamat gələk. Talihi bir gün qonaq eləyərik. İnşallah. Gəlin, oturun. Süfrə hazırdır. Bəlkə səndə yoxlayasan. Gör, nə edirsən də? Qaqa, gitaran olar. Hə?
Aha, buyur. Salam əleyküm. Getdik. Söyle xeyir duanı, han əsker gedirəm. Gətir öpüm Quranı, han əsker gedirəm. Üç rəngli bayrağını dönə dönə bərəm. Yurdun hər qarışını candan əziz bilərəm mən, an əsker gedirəm. Ay ana, gəl otur yanımda, bayaqdan bir yerdə dayanmıqsan. Qoy çay gətirim, gəlirəm. Gəldim. Ana, mənlə məzuniyyətə gələn əskər yoldaşımdır. Hə, bu oğlandı. Adı nədir? Tali. Allah qorusun sizi. Oğlum, qurban olum, ehtiyatlı ol. Bizim səndən başqa heç kimimiz yoxdur. Narahat olma, ana. Hə, oğlum, biraz da dart. Yaxşıdır belə. Hə, yaxşıdır, yaxşıdır belə. Çox sağ ol, ay oğul. Möhkəm oldu, bir də çətin boşala. Oğlum, qurban olum, ehtiyatlı ol. Bizim səndən başqa heç kimimiz yoxdur. Qaqa, o qırmızı nədir? Bloknotdur. Bu, hərbi bilet. Hərbi bilet nədir? Hərbi bilet, yəni ki, əskər pasportu. Əskər pasportu da olur. Pasportsuz adamı əskəriyə buraxmazlar. Qismət! Nə axtarırsan? Mənim sənədlərimi görməmsən? Yox, nə sənəddir? Hərbi biletim. Bura sənədlərini yanına qoymuşdum, indi yoxdur. Yaxşı bax da, hara qoymuşsansa orada olar. Oğramadılar ki.
Bayaqdan hər yeri ələyib-ələ eləmişəm. Yoxdur da, yoxdur. Oğlum, mütləq xəbər elə. Yaxşı, sən gələcəm. Xəbər elə. Oldu, sən gələcəm. Bəs indi nə eləmək istəyirsən? Gedirəm Füzuliyə, Vayinkomata. Vayinkomata? Görüm nə deyirlər. İşdi birdən mən çatırıb gələ bilməsəm, orada deyərsən də vəziyyət belədir. Tapşıracam Vayinkomatdan da zəng eləsinlər. Bildim. Yaxşı, narahat olma. Başa salacam. Ay qız, hava soyuqdur, keç içəri. Qalx yuxarı. Buradan ora mən gələnəcən axşam olacaq. Çatdırıb qayıda bilməyəcəm əskərliyə. Daha neynək? Gecə qalıb səhər gedə bilməzsən? Yoldaşın komandirə deyib də yəqin. Qoy görüm neynirəm də. Yaxşı, sağ ol. Sağ ol. Hər vaxtınız xeyir. Bu saat olan xəbərləri nəzərinizə çatdırırıq. Müdafiə Nazirliyindən verilən məlumata görə erməni silahlı bölmələri bu gecə Ermənistan Respublikası İcevan rayonunun Berkaber kəndində yerləşən mövqelərdən Qazax rayonunun Qızılhacılı kəndində yerləşən mövqelərimizə atəşə tutublar. Düşmən cavab atəşi ilə susdurulub. İtki yoxdur. Gecək növbəti xəbərə. MDB Dövlət Başçıları Şurasının iclası keçirildi. Prezident İlham Əliyevi Rusiya Federasiyasının prezidenti Vladimir Putin qarşılayıb.
hansını alanlar bilər. Mirin də verərdiz də. Həmişəki kimi. Portakallı. Belə deyəcəyini bilirdim. Təzəsini seç. Qarpızlıdır. Hər şeyi eşitdim. Onda qulaq asma. Ana, biraz sözlə də, bu tərpəni işlə yenə çatdırıb gedə bilməyəcəm. Yaxşı, oğlum, yaxşı, yaxşı. Hər vaxtınız xeyir, xəbərlərin gündüz buraxılışı efirdədir. Dünən gecə saatlarında Ermənistan ordusunun kəşfiyyat qrupu, ordumuzun Qazax rayonunun Qızıl Hacılı yerləşən mövqələrinə qarşı təxribat həyata keçiriblər. Bizim post. Əsgərlərimizin sayıqlığı nəticəsində düşmən həmləsinin qarşısı alınmış və erməni kəşfiyyat qrupunun 5 nəfər üzvü məhv edilib. Düşmən təxribatının qarşısının alınmasında milli ordumuzun 2 əsgəri Vəliyev Şahin Hikmətoğlu və Həsənov Talih Yaqubovlu qəhrəmancasına şəhid olub. Allah rəhmət eləsin. Talih. Məndən məzuniyyətə gələn əsgər yoldaşım. Thank you.